xarici dövlət və ya borcunun idarə olunması şöbəsinin müdiri vəzifəsində çalışırdınız. Ona görə də düşünürəm ki, deyəcəkləriniz çoxdur. Bu baxımdan Azərbaycanın birbaşa xarici dövlət borcu və daxili dövlət borcu ilə bağlı azalma və artmanın səbəblərini necə izah eləyə bilərik? Gəlin bundan başlayaq. Çox sağ olunuz, minnətdaram söz verdiyinizə görə. İlk olaraq yeni biraz fundamentdən başlayaq, tamaşaçılara izah eləyə niyə görə dövlət borcu ümumiyyətlə lazımdır. Yəni ki, dövlət büdcəsinin maliyyələşməsi 3 istiqamətdə aparıla bilər. İlkin olaraq əlbəttə ki, bildiyimiz vergilərdir, aksizlərdir, gömrük rüsumlarının alınmalardır, bu birdir. İkincisi, təbii ehtiyatlarının satışıdır, neft qazdan gələn pullardır, qızıldan gələn pullardır və s. Və üçüncüsü də, yenə də bunlar hamısı çatışmayanda adətən ölkələr borclanmaya üst tutur. Borclanmaya üst tutanda iki borclanma üsulu var. Ya daxili bazardan onlar borclanırlar, yerli banklardan, sığorta şirkətlərindən, əhalidən belə, misal üçün dövlət istiqraz buraxa bilər və əhali də onu ala bilər. Əgər maraqlı bir faiz dərəcəsi olsa, Azərbaycan manatında, əgər daxili bazarın valyutasında borclana bilər. Bu daha az risklidir, çünki dövlət istənilən zaman nə qədər istəyir manat çap edib, yəni ki, qaytara bilər o manatları. Bu baxımdan daxili borclanma daha üstündür, amma daxili borclanma olması üçün daxili bazar çox güclü olmalıdır. Yəni ki, yetərincə vəsait olmalıdır ki, onlar bu istədiyini cəlb edə bilsinlər. Bunlar olmayanda xarici borclanma məsələsi ortaya durur. Azərbaycan xarici borclanmasına yanaşma həmişə çox konservativ olubdur. Hökumət, ölkə başçısı, Maliyyə Nazirliyi heç zaman xarici borcun artmasını istəməyiblər. 15% civarında xarici borcu demə nisbəti dünyada ən aşağı nəticələrdən biridir. Onda müxtəlif səbəbləri var, həm siyasi, həm iqtisadi. Borclanma aləti olaraq ölkələri böyük bir öhdəlik verir, həm siyasi öhdəlik verir, həm iqtisadi öhdəlik verir. Və bizim də 2006-cı ildən yetərincə öz daxili ehtiyatlarımız olduğumuza görə həm Mərkəzi Bank, həm Dövlət Neft Fondunu götürsək, o qədər də böyük ehtiyac yoxdur. Ona görə xarici dövlət borcunun əksəriyyəti daha çoxdan yığılmış, çox ucuz kreditlərdir. Asiya İnkişaf Bankının da, Dünya Bankının da, Beynəlxalq Valyuta Fondunun çox ucuzlu kreditlərdir, inkişaf kreditlərdir. Yolların qurulması, infrastrukturun salınması və bu tipli şeylərdir. Onlar da hardasa Libor plus 1-2% civarında verilən borclarıdır. Yəni ki, onu da demək olar ki, pulsuz pullardır. İndiki inflyasiyanı və son 15 ildəki inflyasiya nəzərə alsaq, prinsipcə çox səmərəli şərtlərlə verilmişdir. Əlbəttə ki, bütün bu inkişaf fondlarının verdiyi kreditlərin böyük bir əksəriyyəti, böyük bir siyasi ajenda ilə də gəlir. Onlar daim olaraq transparentlik tələb edirlər ölkələrdən, onlar daim olaraq həmin pulların sərf olunmasında səmərəliyin olmasını tələb edirlər və s. Üstünlük və mənfi cəhətləri də var. Yəni, təxminən bu qədər. Xarici dövlət borcu, daxili bu dövlət və niyə görə bu ölkələrə lazımdır? Mən baxıram, dövlət borcunun ümumdaxili məhsulda payı 14,7%-dir. Xarici dövlət borcunun ümumdaxili məhsulda payı 11,7%-dir. Daxili dövlət borcunun ümumdaxili məhsulda payı 3%-dir. Bu baxımdan vətəndaşın gəlirlərinə və rifahına bu faizlər necə təsir göstərir? Ümumiyyətlə, təsirsiz ötüşə bilərmi? Mən isə tam səmimi, əlbəttə ki, əgər biz Yaponiyadakı kimi görsək, onların dövlət borcu demə nisbəti 200%-ə gedib çatıbdır. Yəni ki, öz ÜDM-lərinin 200% qədər dövlət borclarını alıbdır. Yəni 14%, 15% ümumiyyətlə dünyada heç bir ölkəni risk altında qoya bilməz. Yəni ki, bu aşağı səviyyədə olan borclanma faizidir. Biz sadəcə fundamental olaraq bir şey anlamalıyıq ki, Azərbaycan Maliyyə Nazirliyi üçün və Azərbaycan hökuməti üçün borclama ehtiyac yoxdur. Onlar borclamanı niyə görə eləyirlər? Həm daxili, həm xarici. İlk olaraq, prinsipial olaraq hökumət və dövlət hal-hazırda ən böyük market makerdir. Yəni ki, bazarı onlar təyin edir və bazarda ən böyük oyunçu dövlətdir. Əgər dövlət hal-hazırda daxili fond birjasından çıxsa, fond birjası çökəcəkdir. Yəni ki, orada ümumiyyətlə heç kim heç bir şey istiqraz satılmayacaqdır və ümumiyyətlə maliyyə bu alətləri, dediyimiz o daxili borclama ümumiyyətlə iflasa uğrayacaqdır. Ona görə Maliyyə Nazirliyi sadəcə olaraq bunu uzun müddətli strateji
vacib olduğuna göre xırda bu rolu oynayır. Ona bütün bu dediğimiz o 3% onu sabah bağlaya bilər. Ona ümumiyyətlə heç lazım deyil daxili borclanma. O sadəcə olaraq bazarı qoruyub saxlamaq üçün, bu maliyyə bazarını inkişaf etdirmək üçün bu addım atır. Xarici borclanmaya gələndə isə əlbəttə ki, devalvasiyadan sonra da dərhal 2 qat faktiki olaraq da ÜDM artdı. Çünki dollarla manat nisbəti və s. tamamilə fərqli oldu. Hətta burada da dövlətin iqtidarındadır ki, o bütün dövlət borcunu bir neçə il ərzində bağlasın. Və onlar daim olaraq neftin bahalı vaxtlarında nə vaxt ki, çox böyük profisit yaranır dövlət büdcəsində, onlar daha tez bu xarici borcu bağlamağa çalışırlar. Və bu azalma məhz oradan irəli gəlir ki, düşünürəm, əgər büdcədə 50-60 dollar idisə dollar, ortalama 90-100 dollardan satıldı. 2 milyard manata yaxın profit oldu. Onlar da oradan ya yeni layihələrə yönəldilər, ya da ki, xarici borcun daha tez bağlanmasına yönəlirlər ki, bu xarici riskləri, risk faktorları azalsın. Çünki bizim nə dollar, nə avro emissiya etmək imkanımız yoxdur və sabahları xarici borc daim olaraq o baxımdan problemlidir. Dövlət yalnız həmçinin də burada da dövlətin ən vacib funksiyalarından biri də benchmark bondun olmasıdır. Misal üçün, əgər sabahları SOCAR ya da hansısa bir digər Azərbaycanın bankı ya da ki, dövlət təşkilatı xaricdən borclanmaq istəsə, xarici investorlara benchmark bond lazım. Yəni, dövlət hansı faizə qəbul edir, bu istiqrazları çıxarır. Yəni ki, həmin o investorlara benchmark lazımdır ki, əgər dövlət misal üçün Libor plus 2-3 ilə, 4 ilə, 5 ilə qəbul edə bilirsə, Beynəlxalq bankdır, SOCAR-dır, Azəriqazdır, Azərişıqdır. Onlar misal üçün Libor plus 4-5 plus onların öz risk faktoru 2-3% ilə ala bilərlər. Ona görə dövlət bunu edir, ona görə hökumət bunu edir. Maliyyə Nazirliyinin əsas məqsədi bu borclanma bazarını inkişaf etdirməkdir. Çünki təəssüflər olsun bir tərəfdən ki, borclanmasız hal-hazırda inkişaf etdirmə olmur heç bir sferanı. Xaricdən pullar lazımdır və onlar daha ucuz gəlir, nəinki digər banklardan birbaşa kredit götürməkdən. Lakin digər tərəfdən də bu ifrat dərəcədə olanda, yəni ki, ölkələrin süqutuna da gətirib çıxara bilir, ölkələrin digər ölkələrdən asıllığına da gətirib çıxara bilir və tarix boyu biz bunu görmüşük. Hələ Yunanistanla Osmanlı İmperiyası zamanı Yunanlar İngilislərə öz borclarını satır ki, maliyyələşsinlər, sonra da uzun müddət ərzində onların asıllığı altına düşürlər. Və tarix boyu biz daim olaraq görmüşük ki, bu borclanmanı inkişaf etmiş ölkələr manipulyasiya üçün çox mükəmməl istifadə edə bilirlər. Və bu səbəbdən Azərbaycan çox düzgün konservativ siyasət sürüdür. Çox sərfəli kredit olanda onu götürür, inkişaf etdirir və imkan olduqca daha tez bağlamağa çalışır. Mən sizi başa düşdüm, anladım, amma dövlət borcunun indiki həddi qənaətbəxş hesab edilə bilər, yoxsa yenə də hansı alətlərdən istifadə edib bu borcları azaltmaq üçün çalışmalıyıq? Mən səhv etmirəmsə 15%-dən aşağı dünyada çox nadir ölkələrdə, yəni ki, belə bir göstərici var. Yəni 15% ödəyimə nisbəti çox aşağıdır. Yəni ki, Amerikanın özünü götürsə, orada ÜDM 100% demək olar ki, dövlət borcudur. Yəni ki, inkişaf etmiş ölkələrdə ümumiyyətlə bu hardasa 60, 70, 80% civarındadır. Yəni ki, inkişaf etməkdə olan ölkələrin də əksəriyyətində də bu belədir. Aşağı olanların əsas səbəbi odur ki, sadəcə olaraq onlara heç kim vermir, çünki pre-default vəziyyətindədirlər. Amma əgər götürmə imkanları varsa, onlarda da çox yüksəkdir. O baxımdan makroiqtisadi ya da ki, dövlət riski ümumiyyətlə yoxdur dövlət borclanmasında hal-hazırdakı dövrdə. Fərhad Pərvizi ilə davam edək. Fərhad bəy, xarici dövlət borcu eyni zamanda daxili dövlət borcu ilə bağlı dünyada inkişaf eləmiş ölkələrdə geniş yayılmış hansı təcrübələr mövcuddur? Azərbaycanda xarici dövlət borcu, ümumiyyətlə dövlət borcu barədə danışanda biraz darıxdırıcı gəlir. Çünki həqiqətən hər şey çox yaxşıdır. Yəni ona görə belə bir şok açıqlama verə bilmirsən. Ya o çox pis olacaqdı, dövlət borcu artdı, 3% artdı, 4% artdı. Bunlar hamısı nisbidir. 0-dan 1 artanda, bəli, bu 100% artımdır, amma heç 10 da deyil də. Yəni 0-dan 1 artımdır. Əsas inkişaf etmiş ölkələrin ən böyük problemi ümumiyyətlə də biz bu monetar siyasətin İkinci Dünya müharibəsindən sonra, ümumiyyətlə qızıl standartdan çıxandan sonra biz gördük ki,
bu borclanma həqiqətən ölkələri və vətəndaşlar çox böyük asılı vəziyyətə qoyur. Misal üçün biz ən inkişaf etmiş ölkələri belə götürsək, bir əsr əvvəlki maliyyə durumlarını götürsək, məsələn vətəndaşların maliyyə durumlarını götürsək, onların hərəsinin arxasında öz ehtiyatları var idi, depozitləri vardı, nəsə insanlar özləri üçün saxlayırdılar. Lakin inflyasiya və bu pul çapı və bu daim olaraq şişən pul kütləsi o elə vəziyyətə gətirdi, çıxartdı ki, indi inkişaf etmiş ölkələrin vətəndaşlarında belə, yəni arxalarında ümumiyyətlə heç bir rezerv, heç bir ehtiyat yoxdur. Onlar daim olaraq kreditlə yaşayırlar, kreditlə dolanırlar və ömrünün axırına kimi əvvəlcə ev üçün, maşın üçün, təhsil üçün kreditlərini daim olaraq ödəyirlər. Və bu çox kədərləndiricidir əslində və mən çox şad edim ki, Mərkəzi Bankın da kimi siyasəti çox konservativ olubdur bu kreditləşmənin artımıyla bağlı. Və ümid edirəm ki, yeni rəhbərliklə bu siyasət dəyişməyəcək. Yəni insanları böyük bir borc içinə və ölkəni böyük bir borc içinə sürmək iflasa aparan bir yoldur uzun müddətli perspektiv. Sən Azərbaycan kimi balaca bir ölkə olanda, sən biri var ki, ABŞ-san, sən dollarla, hətta xarici borcu dollarla alırsan və istədiyin zaman onu çap edib qaytara bilirsənsə, ölkə vətəndaşları üçün, ölkə üçün, dövlət üçün, dövlətin dayanıqlığı, vətəndaşın dayanıqlığı üçün borclanmadan maksimum qədər uzaq durmaq lazımdır da. Yəni ki, öyrəniləcəyimiz məhz budur. Çünki borclar bir çox müstəqil ölkələri iflasa aparıbdır. Borclar bir çox insanları defolta, suizidə aparıbdır. Yəni ki, bu baxımdan heç bir də yaxşı bir şey deyil. Fərhad bəy, burada belə bir sual yaranır ki, necə olur dünyanın əksər ölkələrində dövlət borcu artım baş verir, amma Azərbaycanda azalır. Bunun səbəbini konkret nə ilə izah edə bilərik? Düzdür, danışıq əsnasında xırda-xırda bəzi detallara aydınlıq gətirdiniz. Amma konkret bu sual ətrafında söhbətləşəsi olsaq, nələri mütləq önə çəkməliyik? Əsas odur ki, bizim öz daxili ehtiyatlarımız var, bizim neftimiz var, neft çox bahadır, qaz çox bahadır. Onun hesabına biz dövlətin büdcəsində olan defisiti doldura bilirik çox rahat şəkildə. Yəni bizim borclanmaya ehtiyacımız yoxdur hal-hazırki vəziyyətdə. Bunu çox nadir ölkələr edə bilir. Avropanın heç bir, Norveçdən başqa heç bir ölkəsi bunu edə bilmir. Çünki qaz, neft və digər faydalı yataqları yoxdur ki, bunu etsinlər. Digər tərəfdən yüksək inflyasiya dövrü gəlir və əgər sən ucuz pul cəlb edə bilirsənsə, bu əslində sən daim olaraq mənfi interest rate-dəsən, yəni mənfi prosentlərdəsən. Bu vaxt faiz dərəcəsi səndə mənfi olur. Əgər sən misal üçün AAA reytingli, 3A reytingli bir ölkəsənsə və 2-3 faizlə ya da 4 faizlə deyək ki, sən dövlət borclamasını cəlb edə bilirsənsə və səndə hal-hazırda 13% inflyasiya daxil, sən əlbəttə ki, gedib o pulu götürəcəksən kimdənsə başqasından və yönəldəcəksən öz inkişafına ki, sən 13% udursan, buradan cəmi 4% ödəyirsən bu pul üçün, ortalamada 9% sən qazanc əldə edirsən. Bu səbəbdən əgər ölkənin reytingi yüksəkdirsə, bunun üçün də yüksək reyting lazımdır, sən ucuz pul cəlb edə bilirsənsə yüksək inflyasiya dövründə əlbəttə ki, bunu etməlisən. Bunu etməmək öz-özlüyündə maliyyə ağılsızlığı olardı. Fərhad bəy, dünyadan danışmışkən, deməli, Birləşmiş Millətlər Təşkilatının Ticarət və İnkişaf adlı bir hesabatı açıqlanmışdı, xatırlayıram bir neçə ay bundan qabaq. Qeyd olunmuşdu ki, inkişaf eləməkdə olan ölkələrin bu il üçün və ya bu il üzrə xarici dövlət borcu üzrə xidmət tələblərini ödəmək üçün 310 milyard dollar ehtiyacları olacağı proqnozlaşdırılır. Bu da 2022-ci ilin sonuna ödənilməmiş xarici dövlət borcu ehtiyatının 9,2%-nə bərabərdir. İndi hazırda dünyada gedən proseslərə bir nəzər salsaq, Rusiya-Ukrayna müharibəsi və fərqli yerlərdəki müharibə ocaqları, fərqli siyasi proseslər və iqtisadi proseslər bu açıqlamanı, bu hesabatı planetimiz üçün necə şərh eləmək olar fərqli ölkələr üçün təbii ki. Həddindən artıq biz maraqlı zamanda yaşayırıq indi. Çünki indənə kimi dövlətlərin monetar və fiskal siyasəti ona yönəlmişdir ki, böhran zamanı dövlət daha aktiv rol oynamağa başlayır. Onlar borclanır, əgər pulları yoxdursa, ya da ki, daha çox büdcədən xərcləməyə başlayır ki, bu böhran zamanı fərqi ödəsin. Çünki Keynes'in dediyinə görə özəl sektor qorxmağa başlayır, çəkilir və dövlət daha aktiv rol oynamalıdır bunda. Lakin yüksək inflyasiya dövründə bunu necə edəcəklər, sözün açığı mən bilmirəm. Yəni ki, əgər əvvəl aşağı inflyasiya dövründə yeni pul çap edib
yeni borclanma götürüb bu pulları bazara yönəldə bilirdilər ki, müxtəlif sosial layihələr, infrastruktur layihələr, təqaüdlərin və s. verilməsi ilə bağlı müxtəlif proqramlarla bu pulları yürüdə bilirdilərsə bazara. Lakin indi yüksək inflyasiya dövründə və eyni zamanda biz predböhran vəziyyətindədir də indi dünya ümumiyyətlə. Həm Avropa resesiya demək olar ki, girib də, ABŞ demək olar ki, resesiyaya girib də. Nə edəcəklər? Bu çox maraqlıdır. Yəni ki, biz həqiqətən də iqtisadçılar üçün möhtəşəm bir dövrdə yaşayırıq. Bu iqtisadi eksperimentlərin nəticəsi nə olacaqdır? Sadəcə oturaq gözləyək. Yəni ki, orada da ağıllı insanlar var. Bazar da öz-özünün də ağıllıdır və cəzalandırandır. Görək kim udacaqdır? Bazar yoxsa həmin bu mərkəzi bankçılar və iqtisadçılar? Çox maraqlıdır.